isteyen sədri seçilerek Cənab Sahil Babayevin nəzdində işçi grup yaradılmışdı. İşçi grupun tərkibində Müdafiə Nazirliyi, Səhiyyə Nazirliyi, Təbib və deməli Səhiyyə Nazirliyi nümayəndələrinə birgə işçi grup yaradılmışdı. İşçi grupun səbəbi və yaradılması hərbi travma və digər qüsurlu olan müharibə zamanı vətəndaşlarımıza operativ dərhal baxılmasına təmin edilməsidir. Bu işçi grup çərçivəsində Cənab Nazirin göstərişi ilə 5 region və Bakı üzrə qruplar yaradılmışdır. Burada hər bir Nazirlər Kabinetinin qərarında iştirak edən dövlət qurumunun nümayəndələri iştirak edir və operativ qaydada onların səyyar çıxışları ilə bizim qazilərimizin ucqar kəndlərindən tutmuş bütün respublika üzrə əhatə edilmiş siyahı üzrə ziyarətlər təşkil edilir. Agentlik tərəfindən tibbi sosial ekspertləri, rehabilitasiya mərkəzinin əməkdaşları tərəfindən hərbi əməliyyat zamanı həsarət almış hərbi qulluqçuların yaşadığı ünvanlarda və müalicə aldığı tibb müəssisələrində ilkin müayinələr aparılır. Müayinələr əsasında bizim qazilərimiz 3 kateqoriya bölünür. Ağır, orta və yüngül. Artıq tibbi sosial ekspertiza və işçi qrup tərəfindən yaradılmış hərbi zamanı həsarət almış 3000-dən yaxın qulluqçuların əyani müayinəsi həyata keçirilmişdir və hər birinin üzərində müəyyən protokol tərtib edilmişdir. 30 nəfərdən yuxarı 50-in təyinatı aparılmışdır və bugünkü günün bariz nümunəsidir ki, artıq biz onların protez istehsalatına başlamışdır və onlar bizim agentliyimizin tabeliyində olan rehabilitasiya məsələlərində xidmət alırlar. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi təşəbbüsü ilə artıq 2020-ci ilin son aylarında əlavə 23 növ rehabilitasiya vasitələri bizim xidmət göstərdiyimiz sahəyə əlavə edilmişdir və ümumi rehabilitasiya vasitələrinin sayı 57-yə çatmışdır. Ötən il ərzində, deməli 2020-ci il ərzində 11.344 vətəndaşa 50 olan şəxsə 35.000 protez rehabilitasiya vasitəsi təmin edilmişdir. O da ortalama 2019-cu il nəticələrinə uyğun olaraq 17% artıma qeydə alınmışdır. Azərbaycan Respublikasının ərazi bütövlüyü müdafiəsi ilə əlaqədar 50 olan müəyyən şəxslər yüksək texnologiya protezlər təmin edilir və ediləcəkdir. Bizim ümumiyyətlə bütün bu geri dönməz halların baxılmasına, sağlamlığında məhdud olan şəxslərə hər biri individual şəkildə həm bizim rehabilitasiya məsələlərimizə cəlb olunacaq və siz bildiyiniz kimi tək bu geri dönməz hallar amputasiya deyil, hansısa orqanın itirilməsi də deməkdir. Və bu istiqamətdə həmçinin bu kateqoriya 50 olan şəxslər ehtiyac yaransa da mühərrikli arabayla da 2021-ci ildə təmin olunacaqlar. Artıq dövlət tibbi sosial ekspertiz və rehabilitasiya tərəfindən vətən müharibəsində yaralanmış vətəndaşların ehtiyacı olan 7 hərbiçi yüksək texnologiya müasir protez almış və 9 təkərli araba ilə təmin edilmişdir. Ümumi rehabilitasiya vasitələrinin sayı 1221 rehabilitasiya vasitələri ilə təmin edilmişdir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi digər ümumi qurumları və tabeliyində olan qurumların 8000-dən yuxarı ailələrini ziyarət etmişlər və onların sosial məişət və tibbi ehtiyacları öyrənilmişdir. Bizim işçi qrup çərçivəsində nəyə görə siz soruşa bilərsiniz ki, digər qurumların iştirakı vacibdir? Çünki tibbi sosial ekspertiz 50 təyinatının son qərarıdır. Amma ondan əvvəl biz rehabilitasiya məsələlərində, tibb məsələlərində və yaxud da ambulator və stasionar qaydada onun ilkin müayinəsi, ilkin müalicənin davamı və son nəticədə müraciətin baxılmasıdır. Geri dönməz hallar isə biz dərhal baxılır və ona görə orada digər qurumların nümayəndələri iştirak edirlər və hər biri öz üzərinə düşən yükü bölüşdürülərək qərar alınır. Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində olan vacib istiqamətlərdən biri də siz bilirsiniz ki, bu sosial psixoloji yardımı ilə istiqamət və xidmət göstərilməkdədir. İndiyənə qədər biz 400-dən yuxarı tabeliyimizdə olan qurumların Naftalan, Yevlax, Şirvan, Sumqayıt ailələrə xidmət göstərilmişdir. Məsələlərimiz infrastrukturu barəsində də məlumat vermək istəyərdim. 2020-ci ildə Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyinin tabeliyində təmir və yenidən qurma 5 müəssisə
açılmıştır. Onlardan deməli Lənkəran, Şəki, Xaçmaz, Şirvan, Sumqayıt mərkəzləri əsaslı təmir və yenidən qurmadan istifadəyə verilmişdir. Bu ilin cari birinci rübündə Şağın Rehabilitasiya Məhsəsi, o bizim ən böyük məhsələrdən biridir, o 250 çarpayılıdır və iki uşaq bərpa mərkəzi, biri Şəmkir, o biri isə Qəbələ yenidən qurma və təmir işlərindən təhvil veriləcəkdir. Ümumiyyətlə, infrastruktur baxımından 2019-cu ildən çox böyük nailiyyətlər əldə olunmuşdur. Biz bugün iştirak etdiyimiz protez ortopedik bərpa məsələsində uzun müddətdir bu təmir prosesində və bizim qazilərimiz də, digər kateqoriyalılarımız da ziyaret etdikdə dərhal bu yenidən qurma sahəsində işlər görəndə onların ürəyi açılmışdır və bizə və nazirliyə dəyər minnətdarlığını bildirirlər. Və bu istehsal etdiyimiz bugünkü yeni nəsil protezlərin biz Almaniyanın və digər aparıcı Avropa ölkələrinin nümunəsini də əldə edirik. Biz oradan mütəxəssislərimiz cəlb edirik. Bizim əməkdaşları daimi biz indi elektron təlim, elektron qaydada təlimlərlə təmin edirik. Bu istiqamətdə də işlər aparılacaq. Bütün qazilər daimi diqqət mərkəzində olunacaq. Yenə də təkrarlayıram. Artıq belə bir şərait və mühit yaradılıb ki, vətəndaş bizə müraciət etmədən biz ona ünvanlı xidmət göstərməyə hazırıq. Buyurun. Mühərrikli araba və digər reabilitasiya vasitələri ilə bağlı mühərrikli araba deməli 2020-ci ilin sonunda siyahıya əlavə edilmişdi və 2021-ci ildə planlaşdırılır təmin olunmasına. Bu istiqamətdə biz ona görə bütün müayinə protokolları tərtib edirik və Nazirlər Kabinetinin qərarında müəyyən edilmiş vətəndaşlara bu il ərzində bütün 2-ci Qarabağ müharibəsi qazilərinə təmin olunacaqdır. Hal-hazırda 2-ci sualımıza uyğun olaraq, ümumilikdə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin 8000-dən yuxarı ailəyə ziyarət etmişdir və sosial məişət və tibbi ehtiyacları öyrənilmişdir. Dövlət Tibbi Sosial Ekspertiz və Rehabilitasiya Agentliyi nəzdində yaradılan işçi qrup və bizim Cənab Nazir Sədriliyi ilə aparılan bizim işçi komissiyamız 3000 ailəni ziyarət etmiş. Onlardan 300-dən yuxarı geri dönməz sağlamlığında müəyyən bir meyyarlarla qiymətləndirmə aparılmışdır. İşçi qrupu çərçivəsində dərhal Müdafiə Nazirliyinin Hərbi Həkim Komissiyasına müraciətlər həyata keçirilir. Hərbi Həkim Komissiya şəhadətnamələrindən sonra məsələ forma işlər 8 üzərindən elektron qaydada müraciət olunur Dövlət Tibbi Sosial Ekspertiz Rehabilitasiya Agentliyinə və o məsələyə dərhal baxılır. Bugünə qədər 31 nəfərə 50-in təyinatı aparılmışdır. Bu da onların sağlamlığında geri dönməz hallarla bağlı. Rehabilitasiya vasitələrinin təminində və protezləşmə ilə bağlı. Siz bildiyiniz kimi amputasiya olan vətəndaşa onun dügülü sağalmadan mümkün deyil onun protez işlərinə aparılması. Ona görə biz də onları cəlb artıq 50-in təyin olunandan sonra biz onu cəlb edirik rehabilitasiya məhsəmizə. Rehabilitasiya məhsəsində bizim həkimlər tərəfindən müalicə işləri davam olunur və ondan sonra 2-3 həftə ərzində onlar protezlə, yüksək texnologiya protezlə təmin olunacaqlar. Biz bu ünvanlı prinsipi nəyə görə nəzərdə tutmuruq? Çünki siz bilirsiniz ki, bu bütün bizim xidmət sahəmizdə olan vətəndaşlara bu büdcə əsasındadır. Ona görə büdcənin də düz tərtib olunmasına, onların ehtiyacı meyarlarını və təchizat təminat proseslərini düz təmin olunması üçün biz tezliklə qısa zamanda biz müəyyən etdiyimiz siyahı üzrə və bizim qazilərimizin təminatı üzrə bütün addımlar atılacaqdır.